Keç o yana lənətə gələsən. Ay uşaq, kim var orada? Hay verin, İskəndər! Aşı ölmüşsünüz? Nə var ata? Kəblə, Fətullah dirilib. Necə? Kim dirilib ata? Hacı Rüstəmin oğlu Kəblə Fətullah dirilib. Yəni, o Xorasanda ölən? Hə, Xorasanda ölən hələ. Lap elə, əməlli başlı dirilib. Əməlli başlı oğlum, əməlli başlı, hə. Yəni, elə qəbirdən çıxıb, anasının qarnından çıxan kimi ağlamağa başlayacaq da, hə? Hə, məzardan çıxacaq, ağıllı başlı. Necə ana bətindən çıxır, ağlayacaq. Ağla, necə yəni? Necə yəni ana bətindən çıxır? Bu sən lənətə gələsən, gizbəçər. Hacı Həsən, Hacı Həsən ağa, deyirlər, Kəblə Fətullah dirilib, salam əleyküm. Əleyküm əsəlam, dirilib, ay kişi dirilib, möcüzədir. Özü öz əli ilə, kağızla yazıb. Əlbəttə öz başına deyil ki, onu bir dirildən var, yox. Hacı, ay Hacı, buna xəbərdir, düzdürmü Kəblə Fətullah dirilib? Hə, hə, hə. Əşələ şey ola bilməz, bu möcüzədir. Dünyanın axırıdır. Şəkiləmə, dirildən dirildim. Hacı əmi. Hacı Həsən əmi! Hacı Həsən əmi! Hacı Həsən əmi! Yağ pərverdi şahına! Hacı Həsən əmi! Hacı Həsən əmi! Bir kəramətlə yağ pərverdi şahına! Kəmli, Fətullah dirildi! Həkçilər, mərkinə dümağ üzündə! Hacı Həsən əmi, bu da məhzun. Qorun, qorun. Bismillah, rəhmanı, rəhim. Nə yazılab? Məşəd Oruç, yaxşı budur ki, sən bu məktubu ucadan oxu, qoy cəmaat özü yeşitsin. Düz, düz, düz. Əli, oradan oturacaq, ver tez. Ez o! Vallahi, lah məhtəl qalmışam, Məşəd Oruç, vallahi. Ay, əfər, tez o. Məşədi, buyur, bu da kürsü. Ya Allah! Ay, cəmaat, qulaq açın, qulaq açın. Ya Allah! Ey mənim! Əziz və mehriban qardaşım Məşəd Oruc, məni deyirəm, məni. Bu məktub sənə çatan kimi, əvvəl qabaqca Hacı Həsən əmə xəbər ver. Əmi, burada səni deyirək, səni. Məni, sağ olsun qardaşım oğlu Kəblə Fətullah. Vallahi o elə ölməmişdən qabaq da mənə hörbət edirdi. Görünür ölüb diriləndən sonra biraz da mərifətli olub. Sən gerisini yox, başla. Ya Allah, ondan sonra, həyə anam sağdı, onu bas bağırına və deyirəm. Ay ana, yazıq ana, dəxi qüssə eləmə, oğlun Kərbəlayı Fətullah dirilir. Ondan sonra, ayıb olmasın bizim uşağın anasını, anası. Hə, xulavsa, xulavsa, xulavsa. Bir də ola bilər ki, mənim dirilmək xəbərim sənə və bir para qərbi qara adamlara təəccüb görsənə. Min lənət olsun o nakəslərə ki, xudavənd aləmin qüdrətinə şək gətirirlər. Lənət! Min lənət! Min lənət! Qardaşım Məşəd Oruc, yenə mənim və məndən savayı 114 dəfər qəbirdən vicət edib dübavra bu dünyaya gələnlər, gərək 40 gün tamam ziyarətə məşğul olaq və inşallah 40 gündən sonra gəlirəm vətənə. Ey mənim qardaşım Məşəd Oruc, maceranın təfsiri inşallah gələndə özüm dircabı nəql edərəm, sən eşidib mat və heyran qalarsan. Bu kağızı yazmaqda qəsdim səni xəbərdar eləməkdir ki, Fazil Bibisir və Abid-i Müqəddəs Şeyx Rəsulullah, Rəcəm ayının qürrəsində yola düşüb, Nəcəb-ül Əşrəf şəhərinə azım olacaq. Şeyx cənabları bizim şəhərin yanından keçərkən, qəbristanlıqda əhli vur ziyarətli müşərrəb olub, sonra yoluna davam edəcək. Şeyx gələn günü qəbristanlığa get, onun hüzurunda ol, qabağında diş çök, ətəyindən öp, dua et. Kağıza qol qoyub Məşədi Fətullah Hacı Rüstəm oğlu. Vəssalam. Yo, şeyxi əməlli başlı, ehtiramla qabul eləmək lazımdır. Hacı Həsən ağa, vallah inanmaq olmur ki, belə böyük bir şəxsiyyət bizim şəhərə gəlsin. Allah inanmaq olur. Yox, şeyx yol ağzındakı qəbristanlıqda əhli quburu ziyarət edib yoluna davam edəcək. Necə yəni davam edəcək, ay kişilər, bəs biz? Ay hacı,
buna xəbərdir. Deyirlər Kərbəlayı Fətullah dirilib gəlir. Ay arvad, ağlam qarışıb bir-birinə. Nə deyim? Çox adam dirilib, elə Kərbəlayı Fətullah da dirilib. Ay hacı, Allah atana rəhmət eləsin. O şeyh bizim də şəhərin ölülərini dirildəcək. Nə bilim ay arvad, dirildəcək ya dirilməyəcək. Vallahi lap başım bitirmişəm. Elə də iş olar, ay başıma dönüb. Heç bilmirəm ki, axı necə dirildəcək? Necə ola bilər bu? Siz, qəbristanlıqda rəqs etmək? Əkşi, əkşi, dünyadan bir xəbərsən. Eşilməmişsən ki, o, şəhərimizə Şeyx Nəsrullah cənabları təşrif gətirir. Oynamayaq, neyinik? Ağlayaq! Şeyh Əhməd, onları kim deyib ki, mən burada da ölü dirildəcəyəm? Ya şey, ya şey, kes günahımızdan! Dünya kimi indilə, fənimin fərəqəti fifəmi cəradəti. Bəzi mülkələr deyirlər ki, ricət et, bəz mürafi təklif əzd. Zira kəsi ki, mörd təklif əz, o mörd və şad. Dubara amədəni o beyin aləm ki, səmər darət. Bəlkə sizin də işinizdə belə mülkələr var. Şeyh Əhməd, bu ölünü mənim izinim olmadan kim qəbirdən çıxarıb? Mənim xəbərim yoxdur, şeyxana. Cənab şey, bu mənim oğlum Hacı Mansırdır. Biz onu qəbirdən çıxarmamışıq. Biz onu dəfn eləmək istəyirdik. Eşitdik ki, siz cənabları şəhərimizə təşrif gətirmişsiniz. Əl saxladıq. Xahiş edirəm, bunu siz sizinizdəcə. Ay Allahım məzlum bəndəsi, mərhum gərək o dünyaya getsin. Orada inkirin 40 sualına cavab verəndən sonra, yalnız ondan sonra o dünyadan bu dünyaya qayıda bilər. Bərbəli! Amma bir şey başa düşə bilmirəm. Bu mərhumun kağızı burnuna pambıq tıxanıb, o necə danışə bilər, hə? Danışar, hələ o yana da keçər. Sənin fikrin bu dünyaya getməsin. Şeyxin sözün küfr etmə. Nə danışırsan? Şək gətirib ağzın eylər, özü də qəbir sandırır. Bunlar hardan gəldi? Çəkilir! Ya, imdad elə, hüzurunuza bir balaca gecikmişik. Bu kitab nədən yazır? Mirzə gələr, bir yerdə təhsil eləyərik. Elm elə bir şey deyil ki, öz-özünə gəlib girsin adamın başına. Onu yer edmək lazımdır. Madam ki, Mirzə müəllim deyir, onda yer et. Amma elə yer et ki, başını itirməyəsən. Əgər başını itirsən, bax, onda ömürlük bu şişiyə həsrət qalacaqsan. Mirzə müəllim dedi ki, oxu... Mən Mirzə müəllimin nə dediyini çox gözəl bilirəm. Oxu, alim ol. Amma bu dılğırların biri demir ki, oxu, adam ol. Bilirəm ki, atam bu kitabı almaq üçün sənə 2 manat pul verib. Amma mən sənin yeri olsaydım, o pulu verərdim dığanın dükkanından. 2 şüşə şərab alardım. Birisini sənin sağlığına axşamdan səhərəcən vurardım, o birisini də Mirzənin sağlığına səhərdən axşamacan gillədərdim. Yenə içmisən? Ha? Dadaş, sən Allah, az iç bu zəhrimarı. Baş üstə, gözüm üstə. Vallahi yalan deyirsən. Yalan demirəm. Nə qədər ki, buradasan, bir damcı da içməyəcəm. Elə ki, getdin, içəcəyəm. Onda mən də burdan heç yana getməyəcəm. Yox, yox bacım, deyəsən bizim bu oyunumuz baş tutmayacaq. Sən məni ayılma təhlükəsinə sürükləyirsən. Ayılma təhlükəsi? Bacım, ver əlini, baş götürüb gedək bu vilayətdən. Axı, hara? İşte orasındadır ki, hara? Ay bacım,
Sen seherden akşama kadar evde oturursan, bana yakınlaşmırsan, dünyadan da habersizsen, bilmirsen dünyada neler olur, neler baş verir, öğrenmeyi de istemirsen. Gel bacım gel, bak güneş doğup. Eğer sen o güneşi görmeyeceksense o ışığın ne faydası var? Ağaçlar çiçek açıp, eğer sen o çiçekleri görmeyeceksense o çiçeklerin ne faydası var? Ama sen ne inirsen, seherden akşama kadar evde oturup, halalarından, bibilerinden ere gitmek dersi öğrenirsen. Cici bacılarınla, refikelerinle çak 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 sakkıt şeyniyip, lakırtı vurup oynayırsan. Bana gülürsen gagaş, evvela ben bir o kadar da keyifli değilim. Allah'a and olsun eğer sen de benim kimi Sarbon'da Avrupa'nın göbeğinde tahsil alıp bu mühte düşseydin, onda ptulkan edi, lap küpin dibine girerdin. Adam hiç bilmir ki ağlasın gülsün. Şadlığından az kalıram deli olam. Bircə ölmeydim, o günü görəydim ki Sara bacım dirilib bu kapıdan içeri girib. Vay bismillah, bu laf ne öcüzədi ki? Bak tapısız oynamağa. Vay başıma xeyr. Ay hanım, elə qəfildən gəldin ki elə bildim Sara bacım korkuyub. Ay kıza varalanmayın, yer yığış eləmək vaxtıdır. Birazdan qonaqlar gələcək. Ay hanım, bu şeyh görəsən kasıbları da dirildir. Vallahi o balaca olan o tifil yadından çıxmır. Sen şeyhe yalvar ki, evvelce Kerbalayı Noruz'u, evin kişisini dirilsin. Kişi dirilse, uşak da olar. Başa çıktı. Belki öyle deyek, ikisini de birden dirilsin he. Kefin necədir ana? Qar olsun benim günüm. Senin elinden az kalıram, özüm öldürüm. İsteyirəm elimle qabir kazam, girim içine, belki canım kurtara. Yok, sen istesen de öyle bilmeyeceksen. Ölsen bile şeyh seni dirildecek. Yine ölme istesen, yine dirildecek. Diyecek, ey Fatma Hanım, kalk ayağa. Ona göre de sen öyle bilmeyeceksen. Mütekellere ezme, kalk yürüm, kalk. Sen ne istiyorsun? Senden ötürü koymamışım bunları. Bildim yüreğinden ne geçir. İsteyirsen şeyh senin erini diriltsin. Ya. Ya. Sağ ol meyikim. Nişanlın geldi, niye kaçırsan kız? Kes sesini. Aleyküm esselam ağa, buyur içeri. Eğer ne hoşbaxt insansan, feleğin işine bak ey. Mene yan yöresini gösterir, mermer kimi sineni sene. Bəxtəvərsən, 13 yaşında melek kimi bir kız alacaksın. Çiçek kimi, yarpağ kimi, ağzı süt kokulu, 13 yaşında. Ne hoşbaxt adamsın. Utan! Anandan utanan kişi. Kızışma, kızışma. Lotusan, vur gelsin. Vur. Otur. Otur, otur, otur. Otur. Otur, ben de gidin nişanlını çağırırım. Nazlı!
Hay Nazlı! Nişanlın geldi, bura gel! Kes sesini! Serhoş! Ay oğul, bu ne bir yabırçılıktı? Ahı ayıptı! Kurban olarım anıma, darıkma, her şey düzelir. Her şey. Ay uşak, başıma xeyir. Bu lap deli olup. Ali, ay Ali, gel bu zibil ateşiye. Ay hanım, zibil hanı. Ne gözlerini döyürsen? Zibil menem. Tut benim kulağımdan, apar at şöyle. Ana, zibil gedir. Çık git. Dadaş, o ne sözlerde danışırdın? Ayıp değil. Yok, bir kız sevmişem 13 yaşında. Enliği kirşanı kalem kaşında. Yazık bacım. And olsun Allah'a, ben bir bağırağa yere gitmeyeceğim. Tutak ki gitmedin. Onda seni iteleyip diyecekler ki, dayanma, git. Çönüp göreceksen ki, öz atan Hacı sendi. Yine gitmek istemeyeceksen. O zaman anan seni dürtmeleyecek. Onun arkasınca halaların, bibilerin, emilerin iteleyecek. Gün gelecek, bu doğma evimizden köçüp gideceksen. Yad yere düşeceksen, o zaman beni hardan tapacaksan, hardan? Ana, başına dönüm ana, kurban olum ana, belki ben bütün bunları Şef abasına deyirəm. Bağışla məni. Oğlum. Mənim bədbaxt balam. Şeyh, kademlerimize kurban olum. Buyurun bize, biz tarafa. Hayır, gidin. Öyle şey yok. Şeyh canavları bize getmelidir. Yok, şeyh canavları biz tarafa getmelidir. Hayır, şeyh ilahçı bizim üstümüze çok bir. Bırak eşeğin başını. Eşeğin başı, başını hakkı eşeğin başını bırakan da öyle. Gidin bize, yok, biz tarafa gidin. Bize gidin, bize. Şeyh, senin kardeşini dirildim ya benim. Senin kardeşini dirildim de seni ki diriltmeyeyim. Beni? Beni kim diriltmedi ki? Seni? Doğrudan ha. Seni kim diriltmeli? Şeyh cenabları Kəblə Fətullahını dirilttiği için bize getmelidir. Seni diriltmeyeyim ki. İndi beni diriltmeyeyim diye benim evimde kolay olabilmez. Olmalıdır, olmalıdır. Gidin, gidin bize. Yok, mübahisə lazım değil, Məşəd Duruç. Sen helalik, eşeğe kulluq elə. Ben de Hacı Gildə biraz dincelenden sonra size de teşrif getirerim. Sakit olun, sakit olun. Allah bahisin evini yıksın. İndi ben kardeşim Kəblə Fətullahını necə başa salacağım ki? Şeyhim bize gelmemeyle, ben taksirkar görürüm. Eşşey taksirkardır. Şeyhana izin verin çay getirsinler. Şeyh Hazretleri, belki tamam buyurasınız. Yaxşı cücaplığımız var. O demir bir vaxtı bana ziştah oldu, taham ne başad? Nece cici plav? Nece taham? Şeyh Ahmet, beni hara getirmişsin, bunlar nece müsəlmandırlar? Meğer bunlara dememsen ki, benim yediğim günde bir hurmadır. Nece yani dememişem şeyhana, demişem. Bu nedir, vela düzüna? Ne uymuşsuz bu dünyanın malına? Öleceksiniz ki eğer şah olasız.
Dünyayı şuma der nezd-i men erayini bir gedir terez ezber ki der dehen-i melek başet. Oturun! Sizin dünyanız ibarettir altı cür lezzetten. Teham, şirin su, etriyat, libaslar ve evlenmek. Lakin teamların en lezzetlisi baldır ki arının tüfürceğinden emere gelir. İçtiğiniz suyun içinde binlerce heyvan acemde yüzür. Etirlerin alası müşküdür ki ahunun göbeğinin kanından ibarettir. Merkubatın eşrefi attır ki onu minen hatadadır. Libasları nefsleri ipeydir ki kurdun ifun etli karnından çıkır. O ki kaldı merkubatın müezzem faydalarına. Burada mətləb tuğludur. Sudu mentər daru işkere bir harikar işaydan gül zarrı firumin işanet. Emri təzviç nikahı mütəəst. Gözəllərin hayaliyle törenen ruh hastalığının dermanı evlenmektir. İman memleketinin can alıcı Naz Gamze. Bu ağalar kimdirler? Şeyh Hazretleri, Heydar Ağadır, telgrafxanada sahibi mənsəbdi. Çox elimdi bir vücuddu. O da Ali Bey'di, hakim yanında dilmancdı. Mizacı şerifiniz inşallah selamettir. Allah Teala sizin kimi ulemanın kölgesini bizim üstümüzden eysi eylemesin. Ömrünüz uzun olsun şeyhane. Sen de ahiret eşki olsa, dünya için güzel hesap elediğin şeylerin hamısını ahiret yüreğinden çıkarır. Bravo! Bravo, bravissimo! O doktor Müslüman ol. Maşallah, maşallah. Laf Allah vergisidir. Bu vilayette sizden savayı ecrami dersini bilen var, yani ki siz iki nefersiz. Hayır şeyhane, yoktu. Öyle biz ikimiz iyi ama... Ve şu preşşeyni gider ağa. Cenab-ı Hacı Hasan oldu, gitti, okudu, geldi ama... ...ahırın yurdakçın oldu. Şeyh canabları, çeşin günahımdan bir gələt eləmişəm. Düzdür, Frangistan'da, akademiyada uşağı oturmuşam. Ama çifay, ahir çok peşmançılık oldu. O indi buradadır. Xeyr, xeyr, o gələ bilməz. Sizi görən kimi xəcalətindən kaçıp gizlənir. Ya şeyh, ya şeyh. Gecdiyimə görə özür istəyirəm. Sizin eşeğiniz yaman şıltağlıq edir. Onu iştahıya getirene kadar mənim kim mənə gəlir? Ne istəyir o evre? Çağırın onun dərdini bilmək istəyirəm. Ya şeyh, bu mənim anamdır. Hansı ki oğlu Kəbrətəqullah sizin sayənizdə dirilib. Ömrüm günüm sənə qurban ya şeyh. Oğlumu səndən istəyirəm. Şeyh Əhməd, Kərbəlay Fətullaya deməmsən ki qoğun qardaşını niyə aran qoymasın? Necə yani şeyhane? Mən sizin əmrinizi Kəblə Fətullaya çatdırmışam. Demişəm ki, qardaşlarının qohumlarının gözünü yolda qoymasın. Onda bəs niyə bu övrət övladı için gözyaşı tökür? Şeyh Əhməd, bu millet necə milletdi? İndi gəl bundan sonra bu müsəlmanı diril. Yox, bu millet dirilən millet deyil. Mən istefa vereceğim. Sakit olun, sakit olun. Yaxşı, günah məndədir. Kəblə Fətullah her şeyi yazmıştı. Öz dəxsi xəttiyle. Mən ki bunlara demiştim, məktubunu oxumuşsun. Ay cemaat, ay cemaat. Yazıp yazıp, gözünüz de görmüşüz. Ayaklarının ardında ölüm ya şeyh. Ben oğlumu ne vaxt görə bilərəm. Her sıkancayı, her nöqtə məqamı dar et. Övladının dünyaya gelmesini ne kadar gözləmişsən, bir o kadar da gözləməlisən. Gedə bilərsən. Hoş gelmişsiniz cənab şeyh. Hoş gördük Cenab-ı Şeyh. Allah sizin kölgenizi bizim üzerimizden hayatımızın sonuna kadar eski eləməsin. Beyin ismi şerifi nedir? Şeyh Hazretleri, nökerinizin adı İskender'dir. İskender? İskender Rumi, İskender Zülqarneyn. Ne güzel ismidir. Az eseri söhbedez, her çiderin ağlamaz. Fərz qoca yaftı, bid bahayın abad. Sözlerinizin mənasını izah edeyim, yoxsa lazım değil. Maraqlıdır. Dediğiniz hikmetli sözlerin mənası budur. Bu dünyada her şey değerini ancak adlanan sözde tapa bilər. Yoxsa söyde ağacı öz nabat kıymeti nereden tapar? Allah sizi bəd nəzərdən saxlasın. Atam deyir ki, biz müsəlmanları nəzərə getirmek əzəldən belədir. İskender Bey. Cenabınızdır bir mənsəb sahibisiniz, yoxsa sizi gözə getiriblər. Ne mənsəbin sahibi olursan ol, təki sahibi mənsəb ol. Mənsəb sahibi bax bu ağalardır.
Görünür kesin dersiniz bağları dersinden az olmuştur ki bir mensebe çatabilmem siz. Siz tamamıyla haklısınız. Ben bu beylerin seviyesine hiçbir zaman çatabilmerem. Onların hamısı elim deryasıdır. Alimdiler. İnşallah sizden de ölü diriltmeyin dersini öğrenenden sonra daha mükemmel olacaklar. Neçe? Ya şeyh istenme. Kızırat! Fikir verme. Edep! Ya şeyh, siz hiç daha rahat olmayın. Biz bu sağda onu cehenneme balsın ediyoruz. Gel canım! Yok öyle bak! Niye durup bakırsan? Geç cemaatin elinden oğlumu öldürebilenler. Amandı koyma! Koyma! Sağlıyı Müslümanlar! Koymayın o cancuğlu kan tökmeye! Ben özüm onun tembeğini eliyorum! Ne abraşaytı minimanya, oncu piyanitsa! Şeyh Hazretleri, kahş ederim, sesebleşmeyin, onun ağlı başında değil, gece gündüz keflidir! Keflililiği kalsın bir yana, o hesabı da danır. Deyir ki övretler gele yüzü açık gelsin. Neçə? Yok, olabilmez, olabilmez! Necə ne olabilmez? Necə yanı olabilmez? Şeyhana, ang olsun mənim əziz bak. Mən senin başın lazım değil, mənə sübut lazımdır. Sübut bak mənim kulağım. Senin kulağların da böyle lazım değil, mənə sübut lazım dedin ha. Şeyhana, ang olsun senin əziz mənim baş. Mənim öz başım da lazım değil, mənə sübut lazımdır. Sübut? O öz küçüğü başına deyirdi ki, gel gede çıkan küçüğe, gede gezmeye. Necə? Şeyh Ahmet, beni ara getirmişsin. Vah veyla, vah müsibata! Ben bu vilayette kalabilmerem. Şeyh Ana, benim evim senin başındadır. Buyurun bize. Kəblo Fatma, Nazlı'nın el ayağını hazırla, köçürek şeyhin otağına. Elə bu tezlikle? Bəli, elə bu tezlikle. Oğlun İskender şeyhi elə qəzəbləndirib ki, günahımızı hiç yürü yiyebilmeyeceğiz. Vallahi ben bilirim ay hacı. Nazlı bu işe razı olmayacak. Bir dahi o hele lap uşaqdır. Onun uşaq olup olmadığını ben bilirim sen. Zilhacca ayının 18'inde 13 yaşı tamam olup 14'e kadar basır. Bunun neyine sen uşaq deyirsen. Kız kızındır. Kimi istiyorsan ona dere verersen. Ama ben bilirim ki Nazlı atılıp düşecek. Çok gallet elip atılıp düşecek. Kız uşağında ağıl olmaz. Ona xeyrini kanar ne de şerini. Bir de keyfli İskender'in batısı bundan artık olmayacak ki. O gerek Allah'ına şükür eylesin ki şeyh kimi müqəddəs bir adam ərə gedir. O cür mümin bir adamla qohum olmaq her adama kismet olmur. Yox aşı. Ata sen özün fikirləşdin bunu. O da. Sana ben dememişim, ged otur kentte şeyhin gözüne görsen be, burada ne gezirsen sen? Ben bu evi terkelemeye hazırım. Ama bilmek istiyorum ki, bu şeyh bu ölüleri nece dirildecek? Ata, senden bir xahişim var. O şeyhe de, evvel beni dirilsin. Ben de ölüyem axı. Ne? Ne? Tutak ki, bir saatliğe ben olmuşam deli. Mən dəli, bəs Mir Bağrağa, hə? O ki alim adamdır, o da inanır ölülərin dirilməyinə. Bəs Heydər Ağa, teleqrafçı, o da inanır. Müşid Kazım, hə? Mir Bəşir Ağa, Hacı Qasım, hamısı bunların, hamısı inanır, hamısı da mən dəlidir. Bircə elə ağıllı sənsən. Yox, ata, yox, bircə ağıllı sənsən, onların hamısı dəlidir. Seni ekip doğan tüm betim şeyhe çatdırın, o pulları abadlıq işlərdə sərf eləyəcək, darıxmayın. Hamınızı qəbul eləyəcək, kimin nə arzusu, istəyi varsa, desin mənə, mən də isminizi yazın bu kitaba, oldu. Başdı, çox gözəl.
Ay atam anam sənə qurban. Allah şeyhi bizim başımızın üstündən əskik eləməsin. Bu baş ağrısı məni tamam dəli eləyir. İnan ki, nə gecəm var, nə gündüzüm. Gedirəm usta Cəfərin yanına, deyir ki, qanın çoxdur. Səndən qan almalıyam. Özə qırvənkəsi 10 manata. Gedirəm Mirbağır ağanın yanına, deyir sən qanın azdır. Sənə qan yeritməliyəm, qırvənkəsi 20 manata. Başıma dön. Və sonradan xəbər tutmuşam, bəs Mirbağır ağa gedib usta Cəfərdən mənim qanımı alıb, dübarədən özümə yeridim. Hə, başıma dönüm. Elə deyinən şeyxin mərhəməti üstümüzdən əskik olmasın. Daha heç nə lazım deyil. Başımın ağrısı tamam keçəcək. Sənin başın şeyxin əlində. Elə zənn elə ki, ərizən qəbul olundu. Çox sağ ol, çox sağ ol. Allah sizdən razı qalsın. Qala durun, qala durun, çəkilin. Şeyxan, mənim ərim. Vallahi heç bilmirəm necə deyim. Belə baxanda pis adam deyil. Ya şeyx, o da istəyir, elə mən də istəyirəm. Amma ki, heç bir faydası yoxdur. Anladım səni, uşaq, uşaq istəyirsən. Hə, heç olmasa bir cədənə, ya şeyx. Sənin xahişin nədir, qızım? Ya şeyx, elə mənim də dərdim, bu bacının dərdindəndir. Başıma dönüm, bir sözüm də qaldı, qoyun deyim, hə, qolumu bırak. Necə deyim, mənim ərzim qəliz məsələdir. Utanmaz ad lazım deyil, qızım, de, hər şey şeyxin əlindədir. Ya şeyx, mən əkiz uşaq istəyirəm. O. Əgər mümkünsə, biri oğlan olsun, biri də ki qız. Lap yaxşı, şeyx cənabları indi məşğuldur. Bu cür mühüm məsələyə özü baxır. Siz axşam namazından sonra gələrsiz onun yanına, o da sizin işinizə baxar. İndi gedin. Başına dönüm, qoy birinci mənim işimə baxsın. Bayaq yadımdan çıxdı deyəm. Bu dalaq məni yaman incidir. Günü-günlə şişir, qarpızda dön. 3 ildir bu dalağın yolunda həkimlərə ətək-ətək pul xərcləyir. İndi də mənə nə desələr yaxşıdır. Nə deyirlər bəyə? Mənə deyirlər ki, bəs bu dalağı kəsmək lazım. Deyirəm, balam, kəsmək lazım, kəsün də. Kəsün də. Niyə görə indi ondan ötürü məndən bir ətək pul istəyirsiniz? Hə? İndi mənə nə desə yaxşıdır. Nə deyirlər axı? Mənə deyirlər ki, cəmaat balaca sünnətdən ötürü bizə ətək-ətək pul verir. Sən isə o boyda dalağı havayı kəsmək istəyirsən. Başıma dön. Ay kişi. Qurban ol, başıma dön. Ay kişi, kəstirmək istəyirsən, kəstir də. Daha mənim yanıma niyə gəlmirsən? Görmürsən, cəmaat orada məni gözləyir. Get deyirəm sənə. Get, kəstir, sonra yanıma gələrsən. Dərxəzayın qüdrə, cübhəri şəriflər əz danışlıyır. Elm büvət zindigi can dil, elm dəhə tazəgi yabı gəl, elm nəsimi çəməni can babad, rayyə rizbo rizbo məbəd, hər ki bəsə şir meydan işləsid, abı həyəti əbədi rağ çəşid. Budur kitab, budur elm! Əmr Bahadur həzrətlərin əmrinə görə dibi görünməz dərin və hədsiz bucaqsız elm məbbəy olan bu kitabı! Bismillahirrahmanirrahim, Allahın! Fəqir nökəri, bəndəni Şeyx Nəsrullah İbn-i Cəfər və Azül İsfahanı yaratmışdır. Budur kitab, budur elm. Bu elm 5 qismdən ibarətdir. Əvvəla elm-i tilsimat əst. Bununla işimiz yoxdur. Dəvvəm elm-i təzxirat. Bəli. Bununla da işimiz yoxdur. Səvvəm elm-i xəyalat. Bəli. Bununla da işimiz yoxdur. Çəhərəm elm-i şöbədə. Ondan da işimiz yoxdur. Bəncəm, riçəti əmbad! Yəni ölülərin fərdi və kütləb edilməsi. Riçət! Yox, əli təliyəm. Həcə Baxşəliyəm. Bəli. Məclisdə gizli söhbət ola bilməz. Gizli deyil. Biz istəyirik ki, o dediyiniz möcüzələrdən birini göstərəsiniz. Hansı möcüzə və necə? O dediyiniz dördüncü bət var, ha. Şeyx adam, mən cəllimlə xəllimi burada görmək istəyirəm. Onlar cənnətdə darıxdıqları kimi mən də burada darıxmışam. Sən bilən. Bu dünyada yaşamaq yaxşıdır, yoxsa o dünyada? Şeyxana, o dünyada əlbəttə. Əgər bu dünya yaxşı olsaydı, hamı qaçıb gələrdi burada. Adam buraya heç kəs gələ bilməz. Niyə?
Sen özün onları görmek için cehenneme vasıl olmalısın. Ha? Cehenneme? Şeyh ana, benim günahım nedir? Senin günahın ondadır ki o biçare yetimleri İsul-u Cedid Mektebine gönderip kafirlerin yazdığı kitapları alıştırmışlar. Şeyh Hazretleri, cemaat bir balaca narahattı. Onlar isteyirler belki o 5. madde var, ona bakasız. Ricat meselesine. Ricat. Çünkü onlar da narahattı, öyle ölürler de narahattı. Şeyh ana, şeyh ana, yadındadır. Ben oğlumu defnediyende sen gelip çıktın, biz el sakladık. Onu defnelemedin, şeyh ana. Hayş edirəm, hayş edirəm, onu istəyirsin dirildəsən. Qoy darıxmasın, sabah gələrsiz bura. Mən ölüləri dirildəcəyəm. İndi isə sabahacan siz burada dua etməlisiniz. Biz də gedək Allah Taalanın qarşısında namaz ibadətimizi edək. Sabah ricət günüdür, dincəlməyiniz məsləhət, buyurun, keçin. Cəmaət! Sizin de Allah Teala meramınızı kabul eylesin. Gidin duanızı eyleyin. Gidin, dağılışın. Gidin, hazırlan. Hazırlan, keçin. Keçin, keçin. Sahnecan dua eylemeyi lazımdır. Gidin, gidin. Gidin lan, gidin. Ya Allah, ya Allah. Ya Şeyh ana, Azamtu aleyhüm ya ahlel gubur! Kalkın ayağa! Ey ölüler! Hudavend alem! Dirilt bu mezlumları! Çünkü onlar senin ölüm hükmünü sidq ürəklə qarşılayıblar. Qoy bu dünyaya ricət edib, sənə ibadət etsinlər. Qoy bu dünyaya ricət edib, sənin şəhərlərini abad etsinlər, Xudavənd aləm. Dirildi ölüləri. Hüleyvend alem buyurdu ki, kim ölüsüyle görüşmek istiyorsa gerek, üst paltarını çıkarsın. Çünkü sizin paltarlarınızın üstünde min murdar heşerat yatır. Pak, ölülerle sizin görüşmeyiniz gayri mümkündür. Soyunun! Cemaat!
Meğer eşitmediniz ki şeyh cenabları size ne buyurdu? Soyunun da! Cemaat! Atın libasları tongala! Koy bu libaslar eli yansın ki külü göğe sorulsun! Şeyh Əhməd, götür kağız qələmi. Hər kəs öz qohum əqrəbəsindən ölənlərin dilinməyini xahiş edir. Yaz ver mənə. Cəmaət, əgər kim öz ölülərinin ricətini, yəni o dünyadan bu dünyaya gəlməyini istəyirsə, tələsmədən, növbə ilə, bir-bir, mənə o rəhmətliklərin ismini desinlər, mən də onların adlarını yazım bu kitaba. Sonra da onu çatdırım şeyx cənablarına. O da ki, sizin ölüləri dirilsin. Səbir! Ya məşhər əl-İslam! Səbr edin, ey müsəlmanlar! Gedin, gedin, gedin. Kişi hirslənib, səbr edin, gedin. Hacəsən ağa. Ölənlərin adlarını bir-bir söylə. Şeyx Əhməd yazsın. Hacı Həsən ağa, de ginən ölülərin adını yazın daha. Atam Hacı Mehdi. Allah rəhmət eləsin. Allah sizinkilərə də rəhmət eləsin. Allah rəhmət eləsin. Atan Hacı Mehdi. Anam Səkinə. Anan Səkinə. Bir oğlum Heydər. Bir oğlun Heydər. Qızım Sara. Hə, qızın Sara. Onu yazma, onu yazma, onu yazma. Kimdir deyən onu yazma? Şeyxənə, o mənəm. Sənə nə daxlı var? Şeyxənə, o sənə ayıb olmasın mənim övrətim. Övrətinin dirilməsinə razı deyilsən? Yox, sözüm onda deyil. Məsələ orasındadır ki, o zənənin kiçik, kiçik bacısı mənim nişanlımdır. Ay, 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 ay. Mənə acıq gələn odur ki, əgər Hacı Həsən ağa düz adamdırsa, niyə öz qardaşının adını, Hacı Rzanın adını yazdırmır?
Allahu Ekber! O sənə borç deyil! Mənim doğma qardaşımdır. Özüm bilərəm yazdıraram, özüm bilərəm yazdırmaram. Yaxşı budur sən de, qoy şeyh həzrətləri də eşitsin. Ne üçün övrətin Saranın dirilməyinə razı deyilsə? Çox mübahisə lazım deyil. Hacı Həsən ağa. Bəli. De görüm nə səbəbi qardaşın Hacı Rızanı yazdırmırsan? Şeyh həzrətləri, mənim qardaşım Hacı Rıza ağa düz 5 ildir ki ölübdü. O çoxdan çürümüş ola. Axı necə dirilib gəlib adam olacaq? Necə çürüyüm? Kimdir onu çürüdün? Sən Allah Teala'nın qudrətinə şəkk gətirirsən. Onu çürüdən yenidən dirildə bilər. Hacı Həsən ağa, öz qardaşın paxıllığını o da elədi ki, axırda yazıq çərriyib öldü. İndi də Hacı Həsən ağa təəccüblənir ki, necə olur ki, biz müsəlmanlara gözləyik. Hacı Həsən ağa. Bəli. Yaxşı, əgər qəti qərara gəlməmsən, zeyb etməz. Get fikirləş. Xub, şeyxanə. Hacı Baxşəli, növbə sənindir. Atam anam sənə fəda olsun ya şeyh. Allah Teala ömrümdə mənə 2 oğul verir. Amma ikisini də mən bir çar halin əlindən alım. Birinin adı Cəlildi şeyh ana, o birinci Xəlildi. Bu Cəlil 12 yaşındaydı. Amma Xəlil 10 yaşındı. İkisi də nişanlıydı şeyh ana. İlə Cəlilin toyunun tədarişindeydim ki, yazıq uşaq Cəzri yenə burasına bak bir fır çıxardı. Nə qədər üstə Cavara dava dərman ilətdirdim, başa gəlmədi. Nə qədər nəzir verdi, neçə dəfə qaradaş uşağını apardım, gətirdim, ki fayda. Demək ilə tifilin əcəli tamam imiş şeyh ana. Bir oğlun Cəlil, bir oğlun Xəlil. Bunları yazdım. Və başqaları? Şeyh ana, bu Cəlil yaman nadir. Amma bir-birini yaman çox istəyirdilər. Odur ki... Atandan, anandan. Qohum əqrabalarından vəfat eləyən yoxdur. Şeyh ana, mənim Cəlilimlə Xəlimdən başqa heç kəsim yoxdur. Necə yəni yoxdur? Gərək məni bağışlayasan. Bəs arvadın hürrünü sənə niyə yazdırmırsan? Yetimləri anasız böyütmək istəyirsən? Sənə fəda olum ya şeyh, sən özün bundan sonra uşağa bu nə üçün öyrətilib dirilməyini istəmir. Bax budur, burada dəfn olun, mənim doğmaca bacım da hürrünüsə də. Cəhənnəm ol! Axmağın biri, öz əyalımdır. İstərəm yazdıraram, istəmərəm yazdırmaram. Sənə nə bax? Sikət! Mübahisə lazım deyil, Hacı Baxşəl ağa. Mənə qəti cavab lazımdır. Şeyh ana, icazə verin gedin fikirləş. Sənə fəda olum ya şeyh, mənim bacım hürünü səni diril. Qoy özü gəlsin öz dili ilə danışsın ki, bu Hacı Baxşəl onun başına nə cür müsibətlər gətirib. Yazıq arvadı gün ərzində 25 saat işlədirdi. Özü isə gedib çayxanalarda qəlyan... Sənə! Başa düşə bilmirəm, sən nətəri qardaşsın. Ada, istəyirsən rahatca yatmış başqı dirildəsən ki, gecə gündüz eşşək kimi işləsin. Yaxşı, bacın hürünü səni yazdır. Bəşər ta ki, sən ölənlərin hamısını bir yazdıracaq. Çox acaq, indi mən yazdırım, sən də bax. Yazdır. Atam Məşədi Mustafa. Atam Məşədi Mustafa. Çox acaq. Oğlum Zeynal. Oğlun Zeynal. Çox acaq. Kızım Püstə. Kızım Püstə. Çox acaq. Vəssalam. Kişi, sən basalanan. Ananı nə yazdırmırsan da? Yazıq arvadı döyə-döyə öldürdü. Qorxursan dirilə gedə hükumətə şikayət eləyə, səni tutub basalab qoduqluğa. Şeyh ana, bu qoca anasını döyə-döyə öldürdü. Meyid ortada qalmışdı. Allah qonşuna götürdü. Kəs səsini, yalan deyir, yalan deyir ya şeyh. Mənim anam qocalımla fəldən düşmüşdü. Yazıq arvad heç özü yaşamaq istəmirdi. Qocaların aqibəti belədir. Onları həkimlər də malicə eləmirlər. Eybi yox, yaz. Ancaq, bəs diriləndən sonra onun yaşı necə olacaq? Demək istəyirəm ki, biz onun təvəllüdünü necə hesablayacaq, ha? Yəni, öldüyü gündən, ya doğulduğu gündən, bəlkə dirildiyi gündən. Kəblə vəli, mənə qəti cavab lazımdır. Uzun danışmaq lazım deyir Kəblə vəli. Yazdırırsan yazdır, yazdırmırsan yazdırma, çəkil dur kənarda da. Oldu. Qoyun da gedin, mən də fikirləşim də. Nə fikirləşəcəksən? Necə nə fikirləşəcəksən? Nə fikirləşəcəksən? Dur başım, mənim arvadım. Çüşə səndən işin arvadım. Mənim sizdən bir xahişim var. Əgər yerinə getsə, xeyli məmnun olaram. Şeyxana,
Mənim bir dayım var idi. Çox gözəl, çox yaxşı adam idi. Amma təəssüflər olsun ki, bizim sıramızdan vaxtsız köçdü. Özü də deputat idi. Şeyx ana, mənim sizdən bir ricam var. Onu dilindən də elə dilirdin ki, o dumanın deputatlığında yenidən qalsın, deputatlıq əlindən çıxmasın. Onu xalq bilər, Əli bəy! Yəni, sənin də sözün var, deyək. Hə, var, var. Svito Şeyx, qıspadinin fravləyişi. Mən öz ölülərimin siyahısını yazılı sürətdə Şeyx Əhmədə təqdim eləmişəm. Ancaq o siyahıda mənim bir əmi oğlumun da adı var, necə deyim? O burnu bir balaca politikaya soxmuşdu. Ona 15 il iş vermişlər. 5 il yatdı türmədə, sonra öldü, köçdü bu dünyadan. İndi o yazığı dirilsək, aparıb onu təzədən basacaqlardı ama elə deyilmi? Axı 10 ili qalmışdı. İndi biz bilmirik nə edək, dirildək ya diriltməyək. Sən onu yenidən türməyə salmaq istəyirsən? Özün bilirsin, özün bilərsən. Bravo, bravo. Şeyx Əhməd, zəhmət olmasa onun adını oradan pozun. Sağ olun. Şeyx Əhməd, gör dəhə təvəqqə eləyən yoxdursa, xətm elə. Ya Şeyx, məncə cənabları tələsdirmək lazım deyil. Onların ölülərinin dirilib bu dünyaya gəlməkləri çox müşkül məsələdir. Deyirəm, qoy bir gündə möhlət verək. Fikirləşsinlər, siz burada, ölülər burada, cənablar da burada. Hop, gedin fikirləşin. Ay cəmat! Ay cəmat, hara gedirsin? İskender içib, Şeyx Həsət açıb. Bura gəl, dalımca gəl. Dayanın, dayanın! Ey müsəlmanlar! Bəlkə İskender bəyində bir xahişi var. Düz buyurursunuz. Mənim də sizdən bir xahişim var. Bəlkə soyunum? Yox, lazım deyil. Əgər sizə zəhmət olmasa, xahiş edirəm bizim Mirzə Cəlli də dirildəsiz. Olar, hə? Onu yazma! Çaşmışsan, nədir, gəl görürüm. Onu yazma! Kimdir deyən onu yazma? Ya Şeyx, ya Şeyx, mən idim. Mən. Məyərə sənin qovumundur. Allah eləməsin. Bəs onda niyə? Qan qardaşının bu dünyaya qayıtmasına razı deyilsən? Buyurun, cəmaatdan soruşun. Olar düşün. Ya məşhər əl-İslam, mən burada qala bilmərəm, Şeyx Əhməd gedir. Çekut! Deyin görək, nə səbəbi Mirzə Cəlinin dirilməsinə razı deyilsiniz? Pis adamdır, pis adamdır. Şeyx, o bugün bizə lazım deyil. Çünki o vaxtı ilə bizə çox pisliyə eləyib, ya Şeyx, onu yox. Bunlar düz deyirlər. Əlbəttə onun dirilməsinə razı olmazlar. Çünki o mərhum həqiqət çarşısıydı. Nə qədər çalışdısa həqiqəti tapa bilmədi. Bu dünyadan o biri dünyaya getdi. Həqiqət bu dünyada yox. O dünyadadır. Şeyxana, belə olan surətdə o yazığı daha niyə dirildib? Sala bizim bu xarabalığa. Qoy cənnətdə özü üçün xoşbaxt olsun. Kim bilir, bəlkə də bu dünyada axtardığın o dünyada tapa? Hacı Kazım. Vallahi ne diyeyim? Taptı taptı da. Hacı Kazım, sen şeyhin dediklerine şak geliyorsan, o biri dünyanın varlığına şüpheyle yanaşmak günahdır. Ya şeyh, dirildi merhum Mirzə Cəlli, qoy Hacı Kazım'a desin ki, hakikaten o biri dünyada cehennem de var. Cennette. Sükut! Ya məşhər əl-İslam! Çox mübahisə lazım deyil. Mənə qəti cavab lazımdır. Mirzə Cəlil dirilməlidir, ya yox? Şeyxana, vallahi mən biləni, mərhumun özündən soruşsaq,
O hiç de razı olmaz ki tezeden bu dünyaya kaçsın. Sakit olun, sakit olun, sakit olun. Ekşi sen ne ağzı o yalan danışırsan. Seni lanete gelesen, sen yine buradasın. Bak işte sana, itir burada. Sen ne danışırsan ekşi? O dünyada, biz bu dünyada. İndi biz gidek o dünyaya soruşan kişiden göre razıdır, razı değil. Ya şeyh, biz merhumun mükatteratını hallediyoruz. İcazı ver, gidin fikirleşin. Gidin fikirleşin. Çok sağ ol, gel beri. O da yine bu burada dur ki, gidin be. Gel, gidin ayafer. Monsieur Şeyh. Monsieur Şeyh. Ha mı gitti fikirleşsin? Bir sen kalmasan bir ben. Diril domizde celli koy desin. O dünyada hakikat var ya yok. He? O hakikati ki sen aktarırsın. Onu hiç yerde tapabilmeyeceksin. Lotu sana. Vur, vur gelsin. Kenara al. Ben sana el vermem. Sen şarap isteyim al eliyorsan. Yaxşı eliyorsan. Monsieur Şeyh. Siz gerek şükreliyesiz ki ben şarap içirim. Eğer ben bu içkini içmezsem ağlım başım dolar. Ve gözüm açıp baxanda möcüzələr yaratmaq istəyən müştəhiri görərəm. O müştəhir ki, hacılarımızın başını ricət məsələsi ilə piyliyib, onları məsxəriyə qoyur. Və hər gecə ən gözəl Bakirə qızlarını bədbəxt eləyir. Hə? Hə? Mən hər gecə intihası sahaba nail oluram. Dəhə sənin kimi meyxanalarda ovqatımı zayiə etmirəm. Vur. Kənar ol. Çək başına. Kafir, vallahi elə bəddua eləyərəm ki, yerlə yiyirsən olarsan. Heç bir şey eləyə bilməzsən. Niyə? Birincisi, bu pak torpaq mənim kimləri qəbul eləyə bilməz. İkincisi, atam Hacı Həsən, Şeyx Əhmədin dəftərinə adımı yazdıracaq və sən də məni dirildəcəksən. Böyük səhv eləyirsən, səni təzədən diriltmək olmaz. Niyə? Görmədin Mirzə Cəlilin dirilməyinə heç kəs razılıq vermədi. Sənin dirilməyin, onların neyinə lazımdır, canım? Mənim kitabım bağlandı. Dirilməyimə ümid yoxdur. Bəs sizi kim dirildəcək? Bəlkə sizə daim yaşamaq möhrü vurulub. Elə bilirsiniz ki, ölməyəcəksiniz. O Allahın əlindədir. Axır ki, sizdən ağıllı söz eşitdim. Bu möcüzəni ancaq Allah yarada bilər. O istəsə öldürər, istəsə dirildər. Bu bir həqiqətdir, bunu danan kafirdir. Onda deyin görək, bəs siz kimsiniz axı? Siz Allahın qeybdən göndərdiyi səfirlərsiniz. Əgər həqiqətən elədirsə, onda vəkalətinizi göstərin. Həm də möhürlə təsdiqlənmiş. Susursuz. Deyim mi siz kimsiz? Siz dünyaya gelmiş en büyük şarlatansız! Kafir! Ya şeyh, akşam namazının vaktidir, deyirəm ki de yemek. Bu babinin sözüne kulağı açmak lazım değil. Sarkoşum biri, sarkoş! Şarlatan, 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 şarlatan! Ay şeyh! Şeyh! Hani benim Mirzem? Mirzə Cəlli diriltmeyip gelirsen? Qurban olasan Şeyx Əhmədə, vallahi elə bəddua eləyərəm ki, diri-diri qəbrə girərsən. Ansız da sən ölüsən. İçim ya içmeyeyim. Elə məsələ də bundadır. İndi biz neyin yiyək? Hara gedəcəyik belə? Ay hacı, ay hacı! Necəyə nərə gedəcəyik ya? Əlbəttə hər öz evinə. Madam ki, şeyx cənabları bizə bir günlük möhlət verir. Gedək öz evimizə də. Oturub əməlli başda fikirləşək. Düzdür. Düzdür. Mən üzr istəyirəm. Siz nə danışdığınızı anlayırsınızmı?
Belə görkəmdə şəhərə çıxaq. Alt paltarda, Tuman köynəydə, ayıb daxı. Ayazı, gələk məni bağışlayasın. Vallah qarnım azından girdə boyu fiti verir. Deyirəm, axşam olsaydı, gedərdik öyümüzə. Allahın verdiyindən bir tikə yiyərdik. Qutarın, gədə. Ağzınıza gələni danışmayın. Ev eşlik vaxtıdır. Eşidinmədiniz Şeyx Həzrətləri nə dedi? Axı, nə dedi? Ölülər dirilməyincə üst paltarlarını giymək olmaz. Düzdür, deyilməli düzdür, biz dedi. Burada qalaq. Acından ölər. Ölüler! Ay ölüler! Eşidirsiniz mi beni? Sakit olun ay rəhmətliler. Görün sizə nə deyirəm. Ölülər, bir gün Şeyx Nəsrullah gəlib duracaq sizin başınızın üstündə, amiranə bir tərzdə deyəcək, ey Allahın mömin bəndələri dirilin! Bax onda, nə badə Şeyx Nəsrullahın sözlərinə qulaq asasız. Ha. Siz gəlin bu kefli İskəndərin sözlərinə əməl eləyin. Soruşursunuz niyə? Cavabını verim. Siz rahatça yatmışsınız. Heç nədən də xəbəriniz yoxdur. Dünyanın dolaşıq işlərindən sizə nə? Fransızların söylədiyi kimi... Se, la, vi. Gəlin sizə bir sirr açım. Elə ki, başınızı qəbirdən çıxarıb durduz ayağa, təzədən qəbrə girmək istəyəcəksiniz. Yox, yox, yox. Biz dirilmək istəyirik. Necə? Yenə avam-avam danışırsınız. Fərz edək ki, dirildiz. Hə?
sevinə sevinə, gülə gülə hər biriniz qaçdınız evə. Çox gözəl. Əla. Qəbirlərinizə dönüb baxmadan, bir-birinizə salam vermədən düz evinizə doğru qaçacaqsınız. Etiraz eləmirəm. Qoy siz deyən olsun. İrəli! İrəli! O da Mirza Celil dirilip, ay cemaat, Mirza Celil dirilip, Mirza Celil dirilip. Seni şimdi diriltti, cemaat senin dirilmeye razı değildi. Şükürler olsun ki benim dirilmeyim onlardan asılı değilmiş. Olmuyor, rüşvet verebilirim sen. O dünyada ne rüşvet verirler, ne de alırlar. Ay hay, onda oraya hiç memleket değilmiş. Şimdi biz neyini, para yedik, başımıza ne çare kına, ben hiç bilmezdim ki. Diriler böyle amansız olabilir. Ha. Kişi, hiç olmasa sen böyle danışma. Düz değil, sen özün sağlığında necəydin, ha? Yadından çıxıb. Mesela bizim yasımızda, onlar niye böyle saçlarını yorurdular? Üzlerini cırmağlayırdılar. Öyle anlayırdılar ki, adamın onlara yazığı gelirdi. İsteyirdi tabuttan dursun, onları ovundursun. Ben deyirəm ki, İndi ki bizi evimizə bırakmırlar. Gəlin gedək qəbristanlığa. Gedək qəbrimizə. Canımız satın olsun. Necə? Yenidən qəbrə qayıtmaq istəyirsiniz? Belə çıxır ki, daha bizə bu dünyada yer yoxdur. Onda bizim bir çarəmiz qalır. Elə bir bomba düzəldək ki, yer üzərindəki dirilərin hamısını qırsın. Dirilərə ölüm! Dirilərə ölüm! Dirilərə ölüm! Dirilərə ölüm! Gözəl niyyətdir. Mən başa düşə bilmirəm, sən niyə sevinirsən? Tutaq ki, dirilər öldü.
Bəs qəbristanlıqda onları yer olacaq? Heç özümüzə yer eləyə bilmirik. Siz deyir də? Kişilər, bu dirilərdən soruşan yoxdur ki, bizi diritmişsiniz, Allah sizə rəhmət eləsin. İndi ki diritmişsiniz, balam qoyun yaşayacaq. Qoyun yaşayacaq. Bu kişi düz deyir də. Biz iki dirildiblər. Biz öz başımıza dirilməmişik ki. İndiki diriltmişsiniz, balam qoyun yaşayalım. Ay canım, dirilərimizə göz vermişiz, vermirlər. Mübarizə eləmək lazım. Mübarizə! Mərhəba, mərhəba. İndi bildim ki, ayılmağa can atırsınız. Ay dirilmiş ölülər. Mən sizi yaşamaq uğrunda mübarizəyə çağırıram. Madam ki, dirilmişik. Deməli, əsl insan kimi yaşamaq haqqımızı tələb eləməliyik. Axına vaxt nə qədər? Nə vaxta qədər bizi cürbəcür vədlərlə, şüarlarla gələcəyimiz yaxşıdır, parlaqdır, gözəldir deyib aldatacaqlar. Mən hamını etiraz nümayişinə çağırıram. Etiraz! Etiraz! O tarafa gedək. Bəlkə geri qayıdaq. O tarafa gedək. Ya bu tarafa. Bəlkə o tarafa gedək. Mən elə gəlir ki, biz sağ tarafa getməliyik. Gəlin qardaşlar, dayanın. Biz nə sağa, nə də sola. Biz düz getməliyik. Ağıllı sözdür. Hak düz yoldadır. Ya, biz sol tarafa getməliyik. Dirilər sol tarafa. Dayan, dayan görüm. Nə sol taraf? Biz o yolda nə gördük? Əzab, əziyyət, köləlik. Bəs sən nə deyirsən? Mən onu deyirəm ki, biz ona görə dirilməmişik, bir də təzdən ölmə gedək. Mirzə Cəlil haqlıdır, biz gərək düz gedək. Yolu bu tərəfdədir. Gəlin, gəlin dalınca. Ay, biz duyurdan gəlin, gedək. Əksi, sən nə deyirsən? Gəlin, görək. Hara gedirsən, ay müsəlman? Cəmat, mənə qulaq asın. Mən sizi haq yoluna çağırıram. Sən deyən haq yolu bizə çoxdan məlumdur. Cəmat, əgər istəmirsinizsə təzədən öləsiniz, onda gəlin mənim dalımca. Mənim göstərdiyim haq yoludur. Haq yolu, gəlin dalımca. Ay dirilmiş ölüler, eğer adam kimi yaşamak istiyorsanız, gelin benim arkamca. Etti. Etti. Hayatı Ay Çamar. Siz ne edirsiniz? Ara gelirsin Ay Çamar. Dayanın. Azadlık, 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 azadlık,
Akşiler, biz yine gelip kabristanlığa çıktık ki. Doğrudan ha. Bu laf tecrübli işti. Niye tecrüblenirsen? O kişi bize demedi ki, aramızda biri olmasa yerimiz kabristanlıktır. Ada, oraya bakın, o buradadır ki. Ey! Ey! Ay melun, sen ne için bizi bu müsibete düçar eledin? Sen niye bizi dirilttin? Dur, cevap ver! Dur! Ne var, tanımadın? Senin dirilttiğin ölülerik de. Ayıl bak gör, bu nece dirilikti? Ölüm bundan min defa yaxşıdır. Biveç oğlu, biveç! Dur! Dur ayağa! Gel yıxıl şeyhin ayağının altına, yalvar, yakar! İmdat iste, demir galet düğüyle bir şam! Dur! Dur deyirəm sənə! Puh! Ay kafir! Şeyhin ciyip geçse, onda biz ne ineriyiz? Onda dayan! Hacı abi kaçtı! Hacı abi! Başıma xeyir. Sənə nə oldu az? Buy, buy. Ay xanım, ölülər doğrudan da xortlayıblar. Ay xanım, gəlirlər. Nəsə açın da, nəsə gələsiniz. Allah bayısın evini yıxsın. Gözləydi, qoydular ki, şeyh əməllərini göstərsin. Sən öləsən, bu müsəlmanda bircə bu paxıllıq olmasaydı, aləm dəyib bir-birinə. Çıxın gedin də avtomazan görməmişsiniz. Rəddoblu elə deyirəm sizə. Niyə açıqlanırsan? Lənətə gələsiniz. Thank you.
seni görürüm lənətə gələsə. Ali! Ali! Ayıda çayla duyuram. Şeyhləri də görüb çağır yemək vermişsən. Nə mal kimi baxırsan gözümün içinə? Şeyhlər hələ ayılmayıblar. Hacemi! Felaket! Felaket Hacemi! Felaket! Allah sen özün bizi bu hatadan sakla! Hacı Eseremi! Hacı Eseremi! Kerbelay Fethullah'ın dirilmeyi yalanmış! Necə? Yalanmış! Olabilmez! Sakit olun! Sakit olun! Necə, necə yanı yalanmış? Olabilmez! Məni öldür sözlə belə şey inanmaram. Yox, yox, ola bilməz. Şək gətirməm, Məşad Oruc. Ağzın əgilə bilər. Sən nə danışırsan? Qətiyyən belə şey olmaz. Hacı Əsənəmə, bu da tel. Mən gördüm ki, Kərbəlayı Fətullah yubarır. Götürüb Hazməndəriyə tel vurdum. Bilirdim ki, əgər dadaşım dirilsə, onlardan İraq bir yerə getməz. Hazməndəri də götürüb mənə bu teli vurub ki, açsinə, dəri olubsuz. Başınıza hava gəlir. Məyər ölür. Heydar ağa, Heydar ağa, Heydar ağa, xahiş edirəm səndən. Sən bu telə yaxşı-yaxşı bax. Açılan, belə şeylər yaramaz. Şeyx bizim gözümüzün qabağında necə möcüzələr göstərdi. Necə yanı inanmıyor, ha? Şək getirmək olar. Mən deyirəm, sən bu telə diqqətlə bax. Bəlkə teldə nəşə bilsin. Ay hacı, mən baxmışam, burada səhv ola bilməz. Ay hacı, vallah bu ola bilməz. Mən teli diqqətlə toxlamışam, burada səhv yoxdur. Cənablar, axı bu telegramı kim vura bilər axı? Hansında adam belə iş tuta bilər? Mənə belə gəlir ki, ən yaxşısı budur qalxaq şeyxin öz yanına. Məsələni ona açaq, görək kişinin özü bu işə nə deyir də? Sözə nə deyirsən, hacı? Hacı Həsən ağa, siz buyursanız yaxşıdır, proşovaz. Ay hacı, elə sənin özün geçsən yaxşıdır. Hacı Həsən, axsaqqalsan, sən özün geçsən yaxşıdır. Ha, yox, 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 olmaz, qətiyyən olmaz, yox. Mən gedə bilmərəm, xəcalət çəkirəm, ha. İskəndərin şeyxə dediyi ədəbsiz sözlərdən sonra mən qətiyyən ona üz vura bilmərəm, xəcalət çəkirəm. Kişim, Məşəd Oruc, sən bu məsələni ələ götürürüz boynuna, gey şeyx Nesullahın yanına soruşun, mən görəyəm olma. Yox, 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 xeyr, mən şeyxə söz deyə bilmərəm. Əvvəla desəm, o edə bilər ki, mən dadaşımın dirilməyinə inanmıram. İkincisi, şeyxin eşşəyi bizim evdədir, qonaq. Qonaq otağını ona vermişəm. O elə bilər ki, evimiz darısqallıq edib. Ona görə mən dadaşı şeyxə söz deyə bilmərəm. Yox, yox. Kişilər, kişilər, burada nə çətiniş var ki? Demədiniz ki, Şeyx Nəsrullaya sözünüz var? Mənim yox. İstəyirsiniz, gedin. Nə sözünüz varsa deyin orada da. Ay, sağlıq, buyurun. Hadi, gedin deyim də. Gedin deyim də. Gedin deyim də. Bax, indi o gedər öyrənə. Şeyxanə. Şeyxanə. Bəh, döy. Döy də. Şeyxanə. Şeyxanə. Cənab şeyx. Qapını açmazsınız. Hə? Qulunuz Mirbağır ağa sizə bir söz demək istəyir. Sözün qısası... Nə? Anlamadım. Bəs Hacı Həsən ağa sizə bir söz deməyir? Mirbağır ağa sizə öz nişanlısı Nazlını vermək istəyir. Adamə nəyə salırsan? Nurtətin bir nurtət. Kişiləşdin. Səqmə sənə göstərirəm kişi nədir. Bıraq, yaxamı. Ya, bıraqmaram. Bıraqmaram. Sarıqmaram deyəm sənə. Bıraq, şahı. Kişi, sən bıraq, şahı. Ne ixtiyarla şahan qadırsan? Çəkərəm səpəmə. Buna bak, kirəm bir, mən ölmüşəm. Adam öz oğlunun dərdini çək. Kes sesimi, mürtədim. Acəm ağzının oğlu dəlidir. Böyü, böyü, danışma, dəli sən özünsən mürtəd. Cəmaat, sakit olun, mən özüm gedim yoxlayaram. Şeyxanə, Şeyx həzrətləri,
Şeyhane! Cemal! Acım! Şeyh kaçıp! Yüceni kaçıp! Şeyh kaçıp! Şeyh kaçıp! Yüceni kaçıp! Şeyh kaçıp! Pes et şeyh! Hükümet! Ey meşhur İslam! Hacılar! Möhterem hacılar! Söz benimdir. İndi ben rövzəxanlıq eləyəcəm. Yox, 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 elə bilməyin ki, sizi pisliyib özümü tərifləyəcəm. Mənə sərxoş dediniz, məni məskəriyə qoydunuz, mənə axmaq dediniz. Mən heç zaman sizin səviyyənizdə ola bilmərəm. Öz çirkin əməllərinizi Allahın işi adlandırdınız. Ən yaxın qohum qardaşınızın dirilməsini istəmədiniz. Paxırınızın açılmasından qorxdunuz. Bu o deməkdir ki, onlar diridirlər, sizsə elə diriykən ölüsüz. Siz ölüsüz. Ölüsüz. Ölülər. Siz de ölürsünüz. İskender dadır. Şeyh kaçtı. İlahi. Sənə and verirəm, ulu qüdrətinə. Bu bəndələrini doğru düzgün yola gətir. Qurtar bizi bu cəhalət zülmətindən, mənə bir işıqlı yol göstər. Məni başa düşmək istəmirlər, təkdən ha qalmışam, qurban olum, ay Allah. Nə olar? Elə et ki, yeryüzünün əşrəfi olan insanlar qara xülyalardan uzaq olsunlar. Nə olar, ay Allah? Mənə bir yol göstər. Məni ümitsiz qoyma. Thank you.
Ölüler! Ey diri ölüler! Kefli İskender çağırır sizi! Hay verin bana! Evlerinizde gizlenmeyin! Şeyh kaçtı! Daha bundan sonra hiç kes sizi diriltmeyecek! Ölüler! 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 Merhum, mezlum ölüler! Nece yatımsızsa ilece de yatın! Allah size rahmet eylesin, ölüler! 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 Derya kenarında bir ev dikmişem, ay hasarın çekmişem, üstü örtmüşem, ay bu gelen gözel gözüm dikmişem, bahçada güller okur bülbüller. Bile değirler, yine yaz gelir. Bahçada günler, okur bülbüller. Bile değirler, yine yaz gelir. Fikri hayalındır gönlüm zineti, ay şirin sözlerindir ağzım lezzeti, ay sen benim ömrüm günün vehdeti, bahçada günler okur bülbüller. Bile değirler, yine yaz gelir. Bahçada günler, uğur bülbüller. Bile değirler, yine yaz gelir. Bahçada günler, uğur bülbüller. Bile değirler, yine yaz gelir.